yerine olsaydı Muhammed, CNN olsun, Fox olsun. Ya da elə düşmənin özünə sual verərdi ki, birinci növbədə. Sizin də müdafiə naziriniz keçənlərə Amerikanın özündə bəyanat verdi ki, onlar yeni torpaqlar axtarışındalar, onlar müharibəyə hazır. Niyə bu məsələni qabartmırsınız? Elə ancaq Azərbaycanla bağlı belə təxribatçı mövqe nümayiş etdirməyə çalışırsınız. Elə Tonayanın özünün dünən bir fotosu yayıldı. Dünən hər kəs elə sosial media, sosial şəbəkədən onu müzakirə edirdi. Gəlib güya indi yanına toplayıb əskərləri müəyyən bir zirzəmidədir, ya hardadırsa söhbətlər gedir. Və yanında oturan əskərin ayaqqabısı yox idi. Sən bununla mı mübarizə aparmaq sizdir? Sənin əskərə yanaşman bu cürdürmü? Öz hərbçinə yanaşman bu cürdürmü? Sən sonra gəlirsən bizimlə əsirlərlə, əsirlərlə necə davranmamızdan danışırsan? Əsirlərlə davranmamız isə göz qabağında. Əslində sizin qeyd etdiyiniz fakt erməni ictimaiyyətində bugünlərdə müzakirə olunan daha bir məsələni ortaya qoyub. Erməni lobbisi bu illər ərzində onların o məşhur Hayastan fonduna nə qədər yardımlar göstəriblər, nə qədər ianələr olub və onların məbləğindən bugün bütün Ermənistan ictimaiyyətinin döyüş meydanında gördüyü o sizin qeyd etdiyiniz əskər təsvirindən tamamilə fərqlənir. Bu, onlarda suallar yaranır ki, bu məbləğlər hara gedib? Biz indiyə qədər vergi ödəyicisi kimi, bir Azərbaycan vətəndaşı kimi pullarımızın, büdcəmizin nəyə sərf olunduğunu bugün görürük. Görürük ki, 21-ci əsrin bugünkü ilinin ən son avadanlıqları bizdədir. Bizim əskərlərimiz, hərbiçilərimiz ən son məlumatla işləyirlər, ən son texnologiyalardan istifadə edirlər. Ona görə də biz bilirik ki, necə deyərlər, bizim resurslar doğru istiqamətdə bu illər ərzində istifadə olunur. Amma Paşinyan Facebookda nə deyir? Deyir ki, əgər kimdə kaska varsa, kimdə əskər geyimi varsa, kimdə maşın varsa gətirin bizə verin. Bu öz-özlüyündə əlbəttə ki, rəzalətdir və mənə elə gəlir ki, bu illər ərzində Azərbaycan xalqı heç zaman bu mənada inamını itirmədi ki, Ermənistan tərəfinin nə qədər də geniş miqyasda yalanları yayılsa da əvvəl-axır onlar üzə çıxmalıdır. Baxın, biz hal-hazırda danışırız.